istifadə olunmuş alətlər əvvəlcə dezinfeksiya edilmiş edici məhlula birbaşa atılır, yulmamış. Bunu mən təkrar edirəm ona görə ki, çünki bir təmizləmə zamanı tibb bacısının əlinə bata bilər və batdıqda tibb bacısı hər hansı bir xəstəliyə tutula bilər. Onun üçün biz onun qarşısını almaq üçün biz əvvəlcə çirkli məhlula dediyimiz dezinfeksiya edici məhlula atırıq. Ondan sonra tibb bacısı həmin alətləri ultrason aparatına, sterilizasiya otağında ultrason aparatına qoyur. Ultrason aparatından çıxmış alətlər təmizləndikdən sonra təzədən yenidən dezinfeksiya edici məhlula qoyulur. Oradan çıxarıldıqdan sonra paketlənir, avtoklava qoyulur. Avtoklavdan çıxmış alətlərin arxasında adətən qaralmış işarə olur və bunun nəticəsində biz tam əmin oluruq ki, alətlər sterildir. Burada bu xəstəliklərin yayılmasının çox olduğu dövrdə pasientlərin əksəriyyəti çox narahatdır. Bununla bağlı biz bəzən bir dəfəlik alət paketindən istifadə edirik. Bunun üçün pasient özü həmin alət paketini bizə sifariş elətdirir və onu biz tək həmin pasientə istifadə edirik. Və istifadə etdikdən sonra yenidən onları dezinfeksiya edici məhlula, ultrason aparatından sonra avtoklava qoyub həmin pasientə təhvil veririk. Həmin pasient növbəti gəlişdə öz alətləri ilə birlikdə bizə müraciət edir və onun dişlərini öz alətləri ilə istifadə edə bilirik, özünə istifadə edirik. Və həmin alətləri pasient əgər özündən əmindirsə, öz valideynlərinə, öz qohumlarına da istifadə edə bilər.